Buhari'de hadis var. Bir gün Umar ibn Hattab'la Abu Bakr'ın radıyallahu anhuma arasında mübahise törenir. Abu Bakr radıyallahu anhu Umar ibn Hattab'ı hirslendirir. Umar ibn Hattab gəzəblənib gelir. Gelir evine girir. Abu Bakr da bırakmır başını, arkasıyla gelir. Gelir ve kapını örtür. Kapını döyür. Aç kapını. Yoksa açmıram kapını getirin. Bir aç kapını. Açmır. Ve Abu Bakr özünü günahkar hissedir. Ve evine gitmek istemir. Ve istemir vaxt geçirsin. Bu işi çözmek için vesile aktarır. Ve hemen Muhammed sallallahu aleyhi ve sellem'in yanına gelir. Peygamber sallallahu aleyhi ve sellem Abu Bakr'ın yüzündeki huzursuzluğu görür. Deyir, sənə nə oldu ya Abu Bakr? Deyir, ya Resulallah, Xattabın oğlunu incitmişəm. Xətirinə dəymişəm. Bəlkə yardım eləyəsən, çağırasan bura, üzr istəyəm. Bu Abu Bakr. O tərəfdən də Umar fikirləşir. Umar radiyallahu anh fikirləşir ki, mən bəlkə düz eləmədim. Mən gərək Peyğəmbərin ən çox sevdiyi insanla bu davranışı etməyəydim. Öz-özünü qınamağa başlayırsan, kimsən ki, Xattabın oğlu Abu Bakr'ın üzünə qapı örtürsən? O iman gətirəndə sən hardaydın? Peyğəmbər onu hicrətdə özünə dost seçincə, sən hardaydın? Peyğəmbər ilk cənnətlə müjdələnmiş şəxsdir, sən hardaydın? Peyğəmbərin bir manata dəvət üçün ehtiyacı olan vaxtı bütün mülkünü Peyğəmbərin qabağına qoydu. Fəzilətlərini fikirləşir və deyir ki, gedim Rasulullah'a deyim ki, mənə Abu Bakr'la barışdırsın. Və gəlir Abu Bakr'ı Peyğəmbərin yanında görür. Əqidə düz olanda ixtilaf qardaşlar uzanmır. Tez çözülür. Bir neçə vaxt, qısa vaxtdan sonra hər ikisi oradakən heç Peyğəmbər tədəxxül eləmədən, müdaxilə eləmədən onların ikisi, hər ikisi bir-birini başa düşərək bir-birlərini qucaqlayıb əff eləyirlər. Çünki hədəf birdir. Məqsəd birdir. Onun üzərində də hərəkət edirlər. İxlasla.com saytı tərəfindən təqdim olundu.